gün Bakı Apellyasiya Məhkəməsində bloger Mehman Hüseynovla bağlı Suraxanı rayon məhkəməsinin çıxardığı 2 illik azadlıqdan məhrum etmə cəzasına qarşı proses keçirilib. Mehman Hüseynovun vəkilləri proses zamanı 22-ci polis bölməsinin kameralarının asılaraq məhkəməyə gətirilməsini istəsə də, vəkillərin vəsatəti təmin olunmayıb. Bu barədə blogerin vəkili Fuad Ağayev jurnalistlərə açıqlamasında bildirib. Xatırladaq ki, məhkəmə 11 aprel saat 16:00-dək təxirə salınıb. Yaxud həqiqəti söyləməsini sübut edən video yazılan sözün sərəncamınızdadır. Ay hörmətli ittiham tərəfi. Yəni Nəsimi rayon polis idarəsinin daxili xarici hissələrinin video kameraları var. Hər Mehman Hüseynov doğrudan da ora gətirilərkən başında torba olmamışdısa, onlar sübut edəcəklər ki, Mehman yalan danışır. Yox, əgər onun başında torba olubsa, Mehman deməli həqiqəti söylüyor. Bu sübutlar Mehmanın sərəncamında deyil ki, bu sübutlar, bu video yazılar kimin sərəncamında? Bu videoyu aldılar polisin sərəncamındadır. Yaxşı, siz öz sərəncamınızda olan sübutu ortalığa qoymursunuzlar. Buradan biz nə nəticə çıxarda bilərik? Eləcə də digər məsələlər. Yəni, o post patrul xidmətinin, avtomobilinin navigatoru, video registratoru. Yəni, bilirsiniz, Azərbaycan şəraitində kiminsə ifadəsinə, xüsusən bu belə deyək, əmrə tabi olan şəxslərdən söhbət gedirsə, inanmaq çox çətin olur. Amma burada ortalıqda video yazılar var və onların saxtalaşdırılması imkanı yoxdursa, həmin video yazılar ortalığa çıxarılmalıdır. Məhkəmə tərəfinin bu vəsatəti, eləcə də məhkəmə baxışını, apellyasiya baxışını, məhkəmə istintaqı təzələnmə ilə keçirilməsinə dair vəsatəti təmin etməməsi nəyi göstərir? Məhkəmə bu iş üzrə ədalətli məhkəmə araşdırmasını təmin etmək niyyətində deyil.